Salam əleyküm millət. 13 aprel 2024-cü il yenə yollardayıq. Və təbii ki, məşqdən bir yerdəyik. Deməli istiqamətimiz cənubdadır. Gedək görək Xəyal usta bizi hara aparacaq. Buradan gördüyünüz kimi Nadirin sayəsində, yəni bu saatda yola çıxa bilmiş yanda. Əslində saat 2-də çıxmalıydıq. Saat neçədir? 5-20 dəqiqə keçdi və ekranda Nadirin maşın, Nadirin izəndə susursam. Və Orik burdadır. Necəsən Ayrı? Gözləntin nədir? Maraqlı, baxacaq. Yaxşı, bax bu da qulağın ara kəsməz. Bax, ucun qoydu bax, ad yeməklər. Heç sat millət, gedirik. Nələr olsa, əslində kamp məqsədindən gedirik, yəni 2 maşındır cəmi, 5 nəfərik. Amma bir də gördün, offroad zad oldu da, hə? Biz həmişə elə kamp adından çıxıb, axırda offroad edirik. Ki, cənab bölgəsində daxil olmuşuq. Özümüz yolunca, maşallah cin kimi. Adil də orada qısılı. Hər zaman olduğu kimi, orik yenə yatır, yenə yatmalındadır. Sonra sübut eləmək olmadı, yatıb yatmayıb. Deyir, yox, yatmamışdım. Bir şey qaldı. Yəqin bir 44 km yolumuz qalır. Görək Xəyal usta nə tapıb, nə kamp yeri tapıb, belə tərifləyik. Hə, beləliklə, gözəl cənub bölgəsinə daxil olduq. Orxan da, elə biləm ki, ayılıb, ayıqdır. Orxan, İnstagramda hamı görmüşdü yatdığı bu. YouTube qalıb, YouTube-da da yerərlər yəqin. Xəyal usta, bu, xoş gəlmişsiniz sizin zonaya. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Burası gez gəlmişsiniz, hə? Ha, biraz, de, səbəbkar Nadirdir. Discovery qardaşlığı, Discovery qardaşlığı. Ha, nə xeyri var. 49 qızdırma ilə, qaynada. Yalandan deyir, mən gələndə ondan öpüşdüm, görüşdüm, onun qızdırması zadı yox idi. Burası, nəsə, söhbətlər var idi, hə? Xəyal yenə Discovery-dən əl çəkmir. Gəldi, çatdıq İsa bulağına. Deməli, gəldik, belə bir hazır kamp yeri tapdı, hansı ki ayrılmış, icazə verilmiş kamp yeridir. Yəni ki, burada tolun kamp eləyib, qalmaq olar. Heç nə, başlayaq, odun ocağımızı qurqoş eləyək. Qopurda çox qaranlıq görsən, amma əslində elə qaranlıq deyil. Və burada məşqdənin yeni icadını görürük. Nəsə belə baqacaq, samadan zat yığdırıb, inşallah indi düz qoş eləsinə görə necə bir şey olacaq. Nəsə maraqlı bir şeydir. Yaxşı. Yaxşı. Oradan boşaldı, üstü olu bakları qoy. Üstü olu, sizən tam bura qoy. Sən Allah bunun şəraitinə bax. Hər şeyin öz yeri. Ya Azərbaycanda beləsi çox azdır. Bu da təzə tava olar, Məşdi. Göşək çuğun tava. Hər şey var da, qardaş. Yəni, nə işsən sən, dayı? Vay, vay. Ha? Qurtlar? Hə, qoy yansını. Alışırırsan. Yaxşıb da. Qoy çoxu götürəm mən. Ay, üstü sayıqlı demiş, hə? Altın yatırın. Oh, Diyan, görüm nə var sən sən. Bunu yandırma, bizə bunu yandırma, bu damazlıq, səhərə qal. Bəy, mən o kömürü yayayım bir dənə. Yayarsan, yay, hazır. O gələ yaya, hazır. Az olmadı. Hə? Az olmadı. Yox. O, müxəlif, bax. Doğra yığamsın içərisində, meyvət olan bir. Bışqanı çox yükləməyin, bışqanı çox yükləməyin. Xəyal, o nədir, ay xəyal? Deyəm, saxlayanda bunu başqa tərtib dayanmışam. Bu niyə qırmızı yanı? Bizim yaşayışım, mənim kimi qaradır. Bu nə, söhbətdir? Sax, bu bir dənə maralı şey nədir? Bunu zarifqa qutarandan sonra... Aha. General Zeydinaması var? Hə, və yaxud deyəsən, hə. Yo, düz almışam sən onu. Başlangıç, məclisi açıq elan edirəm. Aha, startı ver. Çavaşın kırıqını da götür. Hə. Hə. Hə, usta, sizdə vəziyyət nədir? Vəziyyət oylədir. Nə baxır, bu niyə belə böyükdür? Bu, Allah bu. Diagonala yatsa, hə? Bu, belə düzünə. Başın aşağı düşdü axı. Əyib yox, yaxşıdır.
Qan iş, qan da damıb gedib yığışacaq ora, ayağını şişəcək. Operator nadir. Haçan Hikmətin videosunda Orxan səsi gəlirsə, birsə ortada hardasa mahnı səsi gəlir. Böyük şeylər olur. Ya Hikmət remont eləyir, Orxan gəlir s*** şeyə qarşıya düşüb düz kadrın ortasına. Axırıncı video bir gün verir bizə. Sonra. Bunda kəsində var. Nə deyirdin? Gəlib başıya qarşıya girib kadrın ortasına. Özü də düşmür, ha, özü də düşmür. Özü düşmür, ha, burdan düşmüşdü aşağıda. Ağ şualı vardı. Bak, gecə normal 38-dir. Meşədəyik, qəşək kampımız durmuşuq, 5 nəfərik. İndi bir dənə domino, sonra ad var. Ben ocağımızı da çəkək. Ocağımızı da çəkək, ocağımızı da çəkək. Var, var. Yani burada istifadə edilən odunlar hamısı qup-qurudur. Məşdiyə ver, məşdiyə ver. Özdə, özdə, icazə verilən bir ərazidir. Sabahınız xeyr millət, necəsiniz? Ay Allah. Elçiz düz bütün mənzərəni bağlayır. Abi belə bir yerdə oyandıq. Ötən həftə Rustavid oteldə qaldım. Bir sutkası 70 lari idi, harca 44-45 manat idi. Palatko oteldən çox rahatdır da, həqiqətən. Yəni çox komfortlu yatmışıq da. Belə şey. Yəni çətinləşir. O oteldə təsəvvür elə matrasın içində olan pürcünlər adam girirdi. Burada qaymaq kimi, yəni bildiyin bu yerdə oyanmaq çox gözəl. Burada bu yol, o gördüyünüz yol Biləsərə gedir, Biləsər kəndinə. Elə istirahat edən sən eləyirsən, yarılmayasan, hasta. Oyrar da qaliflər, nadir yanım. Görək də pişirə bilsək. Ha, belə ki, bərazin tərk eləyirik. Burada yandırdığımız ocağımızı da söndürdük. Hər şey qaydasında. Yəni, ümumiyyətə qeyd edəyim ki, bura kampusu nəzərdə tutulmuş yerdir. Yəni, nəzərdə tutulmayan yerdə ümumiyyətlə kamp eləmək biraz təhlükəli. Həm yanğın təhlükəsizliyinə görə, həm də digər səbəblərə görə. Burada ocağımızı da kampusu da söndürdük. Gedirik. Nə deyə bilərsən haqda? Nə haqqıdır? Təmizlik haqqında. O demək istəyirəm ki, gəldiniz özünüzə zibil saxlamayın. Özünüzdən sonra? Özünüzdən sonra zibil saxlamayın. Əgər varsa da götürün. Gələnlər də ki, ayysa, başqasının zibilini patlıdır, ayıbdır. Götür qoy, səndən sonra gələn çox sağ ol desin. Okay. Sağ iş gör. Sağ ol, gedə. Gedə Şəlaliyə. Şəlaliyə. Gəlir, gəl. Belə ki, millət. Cənub turumuz yekunlaşdı, qəşəng istirahət elədik, gəzdik. Birinci Bakıdan gətdiklərimiz yedik, dalınca da cənubda pişən zəpilovdan yedik, xoş elədik. Belə, Məşdi, tur haqqında nə deyə bilərsən, necə keçdi? Çox gözəl, çox möhtəşəm. Cənubun öz incəliklərini, cəmatını, əminim, gözəl də, bir sözlə gözəl, hər şeyi bəyəndim. Bir də gəlirsən də cənuba. 100% gəlin həftə yəni ki, 100% bab elə. Turisti bab elə cəlb edirlər millə. Nadir, sənin təəssüratların necədir? Gözəl yer, gözəl təbiət, gözəl insanlar. Özüm vəbşə skorinin keçidə, yəni necə portal dayandı, Bakıda yatırıb, orada. Hada bu zeylir də, o nədir? Zaman maşını var. Aha, zeylir. Gözəl yerlər idi, qəşəng adamlardı, adam tutur, gözəl gəldi. Bum parmağın qaldır, belə eləsin. Kardeşim başlık alanında da tarihi. Orada bir ayın içindendir.